Qubada bədbəxt hadisə nəticəsində oğul atasını öldürüb. Bədbəxt hadisə rayonun Paşaoba kəndində qeydə alınıb. Belə ki, kənd sakini 1976-cı il təvəllüdlü Habil Cəbrail idarə etdiyi Ford markalı yük avtomobilini geri sürərkən, avtomobilin arxasında duran atası 1940-cı il təvəllüdlü Rüzman Cəbrailovu vurub. Quba rayon mərkəzi xəstəxanasına çatdırılan Rüzman Cəbrailovu həkimlərin səylərinə baxmayaraq həyatda saxlamaq mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır.